həm bu üç əməlin həsrətini çəkəcək. Ölkədə də dəfələrlə başımıza gəlib ki, keçmişimizin həsrətini çəkmişik. Nə çox yaşlı insanlar da görmüşük ki, ömürlərinin son almalarında öz keçmişlərinin həsrətini çəkmişlər ki, axır nə üçün gənçliklərindən layiqincə bəhrələlməmiş və gənçlik uşaqlarını bu ihudə keçirmişlər. Hətta biz özümüzdə də bəzən peşmançılıq hissləri ilə dilimizə bu sayaq sözlər cari etmişik. Əgər keçmişə qayıdsaydı falan işlər yerinə yetirər, bir daha keçmiş xətalara yol verməzdik yaxud da biz hansısa bir ölkəyə səfər etmək istədikdə həmin ölkəyə səfər edən şəxsə müraciət edərək təcrübələrindən yararlanmış, həmin ölkədə dərdə dayanacaq hansı ehtiyat və vəsaitlərin götürülməsi barədə məlumat aldı etmiş və beləcə müəyyən qədər həyəcan və narahatlıqlarımızı aradan qaldırmışdır. Axirət ailəminə səfər də bundan istisna deyil. Əgər fərz edək, axirət ailəminə gedib qaydan və oranı görən bir kəslə rastlaşsaq, sözsüz ki, növbədə ondan həmin aləm və orada insanın ehtiyac duyduqları haqqında məlumat istəyəcəyik. Çünki bu məlumat bizim orada həyatımızı tam dəyişəcək və asanlaşdıracaqdır. Bu məzmunda İslam peyğəmbərin Nəqlolundan gözəl bir hədisdə buyurulur ki, hər gecə ölüm mələyi ölənlərin ruhlarına xitabən deyir: "Əgər dünyaya qayıtsaydınız, hansı işlərlə məşğul olardınız ki, axirət aləmində onlara daha çox ehtiyacınız vardır? Birinci həsrət: Niyə məscidə getmədik?" Əziz peyğəmbərimiz sallallahu alayhi və sallam buyurur: "Ölülər ölüm mələyi Əzrailə belə cavab verərlər: Biz məscidlərdə Namaz qılan möminlərin həsrətini çəkirik. Bu cümlədən belə anlaşılır ki, axirət aləmində insanın dərdinə dəyəcək ən mühüm əməl məsciddə namaz qılmaq və ibadətlə məşğul olmaqdır. Əlbəttə, rəvayətlərdə də Məsciddə ibadət etməyin fəzilətinə geniş yer ayrılmışdır. İkinci həsrət: Niyə oruç tutmadık? Yenə ölüllər ölüm mələyinin cavabında deyirlər. Biz həsrət çəkirik ki, nə üçün Ramazan ayında özü də ən çətin şəraitdə oruç tutmadı? Demək ən çətin şəraitdə və qızmar isti günlərdə oruç tutmaq qiyamət durumunun yaxşılaşmasında ən təsirli əməldir. Bir rəvayətdə Peyğəmbər Əkrəm buyurur: İssiyə ay aylarında oruz tutmaq Allah yolunda cihad etmək kimidir. Mübarək Ramazan ayı oruz tutmaq, məscidə getmək, namaz qılmaq, sədaqə vermək, xeyirxahlıqla məşğul olmaq, ruhu gözəl aməllərlə yükləmək və çirkinliklərdən təmizləmək bir sözlə Allahla rabitə möhkəmlətmək üçün böyük bir fürsətdir. Bu fürsəti qaçırmayın. Yoxsa bir gün gələcək ki, peyvslənəcəyik, həsrət çəkəcəyik. Artıq o zaman gec olacaq, əlimizdən bir iş gəlməyəcək.